Saxta pulların dövriyyəyə buraxılması, odlu silahdan istifadə etmə və narkotik vasitələrin alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxslər saxlanılıb, polis, paşa və topquşu saxlayıblar. Daha dəqiq Sumqayıt xətt polis bölməsinə bir nəfərin 14.100 manat saxta əskinası 1500 manata satmaq istəməsi barədə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən əməliyyat nəticəsində həmin şəxs əvvəllər məhkum olunmuş Sabunçu rayon sakini Heydər Heydərov Hacı Zeynalabdin Tağıyev qəsəbəsi ərazisində saxlanılıb. Onun üzərinə baxış zamanı qeyd edilən saxta əskinaslar aşkar olunaraq götürülüb. Onun ətrafında aparılan əlavə əməliyyat tədbirləri ilə müəyyən olunub ki, Heydər Heydərov qeyd olunan saxta pul əskinaslarını tanışı Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Pərviz Məmmədovla birlikdə hazırlayıb. Bundan əlavə Pərviz Məmmədovun üzərində mütəmadi olaraq odlu silah sursat gəzdirməsi barədə əməliyyat məlumatı daxil olduğundan onun saxlanılmasında baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları da iştirak ediblər. Onun yaşadığı mənzilə baxış keçirilən zaman orada saxta pul əskinaslarının hazırlanmasında istifadə olunan printer və digər avadanlıqlar, eləcə də bir ədəd Aksu 74 markalı avtomat silah və ona aid olan 5 ədəd patron və psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Gətirilən nasos ərazisində təmir olunub. Ərazisində tanımadığım şəxsə 1000 manatdan satacağım. Satmaq istəyirdim, polis əməkdaşları yaxınlaşdı. Pərviz Məmmədov ifadəsində silah sursatın və metamfetaminin ona məxsus olduğunu və saxta pulları Heydər Heydərovla birlikdə hazırladığını bildirib. Mənim evimdən çıxıb, printerlə, avtomatla, onun ləvazimatlarla, hər narkotiklə düzəlmişdim satmağa. Hər Heydərlə mən vermişəm saxta pulları, avtomat çoxdan məndədir. Pintilərdə pul çıxarmaq üçün əldə edirəmişəm. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb araşdırmalar davam etdirilir. Qeyd edək ki, saxlanılan hər iki şəxs cinayət törətməyə meyilli şəxslər kimi xarakterizə olunurlar. Heydər Heydərovun özünə topbuş, Pərviz Məmmədov isə paşa ləqəbi götürərək müxtəlif qanun pozuntuları və hüquqa zidd əməllər törətdikləri ehtimal olunur. Bu şəxslərin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, aidiyyatı üzrə polis idarə şöbə və bölmələrinə müraciət edə bilərlər.